10 mol kalsium xlorikini suda həll etdikdə kalsium və xlor iyonları mol sayının zamanla nasıl qrafiki verilib? Dızın dissosiasiya dərəcəsini tapın. Biz bilirik ki, kalsium xloridin dissosiasiyasından kalsium 2 müsbət və 2 xlor mənfi iyonlar əmələ gələcək. Və buradan 1 mol kalsium, 2 mol da xlor iyon əmələ gəlir. Məndə verilib 10 mol. 10 mola təbii ki 10 mol kalsium olacaq. 20 mol da xlor olmalıdır. 10 dəfə çox. Amma xlor 12 moldur, kalsium 10 mol. Hər ikisinə görə də tapa bilərik. Alfa bərabərdir. Burada təbii ki 20 alınmalı idi. Məsələn 12 mol xlor alınıb, vurulsun 100. Bu da eləyəcək 60%. Cavabımız 60 olacaq.